Coco Chanel. Gabrielle Chanel, dite Coco Chanel, naît le 19 août 1883 à Saumur, est morte le 10 janvier 1971. Coco Chanel kimi tanınan Gabrielle Chanel 19 avqust 1883-cü ildə Saumur şəhərində anadan olub və 10 yanvar 1971-ci ildə Parisdə vəfat edib. Est une créatrice de mode, modiste et grande couturière française, célèbre pour ses créations de haute couture ainsi que pour les parfums portant son nom. O, moda yaradıcısı, modelyer və yüksək moda əsərləri, eləcə də öz adını daşıyan ətirləri ilə tanınan məşhur fransız dərzisidir. Elle est à l'origine de la maison Chanel, symbole de l'élégance française. O fransız zərifliyinin simvolu, Chanel evinin yaradıcısıdır. Coco Chanel a donné la liberté aux femmes. Coco Chanel qadınlara azadlıq verdi. Elle disait, o deyirdi, la mode se démode, le style jamais. Moda dəbdən düşür, stil isə heç vaxt. Gabrielle Chanel est née à Saumur le 19 août 1883. Gabrielle Chanel 19 avqust 1883-cü ildə Saumur'da anadan olub. Sa mère est morte quand elle avait 14 ans. Onun 14 yaşı olanda anası vəfat edib. Et son père a abandonné ses enfants. Atası isə uşaqlarını atıb gedib. Coco Chanel a vécu à l'orphelinat jusqu'à 18 ans. Coco Chanel 18 yaşına qədər yetimxanada yaşayıb. Elle y a appris la couture. O, orada tikiş sənətini öyrənib. Elle a commencé à gagner sa vie avec le fil et l'aiguille. O, iğnə və sapla çörək pulu qazanmağa başlayıb. En même temps, elle chantait dans les cafés. Eyni zamanda o kafelərdə mahnı oxuyurdu. C'est la qu'on l'a appelée Coco à cause de sa chanson Qui a vu Coco. Məhz kim Coco'nu görüb mahnısına görə onu Coco adlandırıblar. Plus tard, elle a découvert le luxe de la haute société et a rencontré ses futurs clients. Daha sonra o yüksək cəmiyyətin dəbdəbəsini kəşf edib, gələcək müştəriləri ilə tanış oldu. En 1909, Chanel a ouvert son premier atelier de mode et sa boutique à Paris avec l'écriteau Chanel Mode. 1909-cu ildə Chanel Parisdə Chanel moda işarəsi altında özünün ilk moda studiyasını və dükanını açdı. En 1913, elle a déménagé à Deauville et en 1915 à Biarritz. O 1913-cü ildə Deauville, 1915-ci ildə Biarritzə köçdü. Elle continue son travail de couturière. O tikiş fəaliyyətini davam etdirir. Elle dévoile peu à peu le corps des femmes.
O yavaş-yavaş qadınların bədənini aşkara çıxardır. Raccourcit leur jupe jusqu'au genou. Onların ətəklərini dizlərinə qədər qısaldır. Et instaure le port du pantalon comme tenue de loisir. Şalvar geyimini istirahət geyimi kimi təqdim edir. Des silhouettes modernes, des cheveux courts, une nouvelle femme naît. Müasir silüetlər, qısa saçlar, yeni bir qadın yaranır. En 1921, Coco Chanel fabrique un parfum qui est devenu le plus célèbre et le plus vendu du XXe siècle, Chanel numéro 5. 1921-ci ildə Coco Chanel 20-ci əsrin ən çox satılan və ən məşhur olan ətri Chanel nömrə 5 ətrini istehsal edir. 3 ans plus tard apparaît son deuxième parfum, le numéro 19. 3 il sonra onun ikinci ətri nömrə 19 çıxır. La date de sa naissance 1919. Yaranma tarixi ətrin 1919-cu il. En 1926, Coco Chanel fait une robe noire qui va devenir l'uniforme de la femme moderne. 1926-cı ildə Coco Chanel müasir qadın formasına çevriləcək qara don hazırladı. On parle de la petite robe noire. Balaca qara dondan danışılır. En 1957, elle reçoit l'Oscar de la mode. O 1957-ci ildə moda Oscar'ı alır. Et elle devient la créatrice de mode la plus célèbre du XXe siècle. Və 20-ci əsrin ən məşhur moda yaradıcısına çevrilir. La même année, elə həmin il, elle crée la célèbre sandale bicolore beige et noire. O, açıq qəhvəyi və qara məşhur iki rəngli səndəl yaradır. Pendant la guerre, elle s'installe en Suisse où elle vit 10 ans. Müharibə zamanı o 10 il yaşadığı İsveçrəyə məskunlaşır. Coco Chanel est morte le 10 janvier 1971 à Paris. Coco Chanel 10 yanvar 1971-ci ildə Parisdə vəfat edib.